Aleyküm selam ve rahmetullah berekatü. Kardeş soruşur ki mən tezden akşam niyetliydim ki tezden oruç tutacağım. Lakin yadımdan çıktı yedim içtim. Yedim içtim. Ben böylece oruç tutabilirim. Hayır kardeş. Hayır. Sen niyetin var idi oruç tutmalı düz değil mi? Ancak sen oruç tutmamışsın. Sen eğer sabahlayandan sonra niyetin qətiyyətləşdirseydin ki sen oruçlusan. Ve bundan sonra yadından çıksaydı neyse yerdin. Bəli, artıq orucu davam edərdin, sənə Allah yedizdirmiş və etsizdirmiş olur. Yox, əgər sən hələ də oruca başlamamsan, aydındır. Sadəcə sənin yadından çıxıb ki, oruç tutacaqsan. Bax, burada incə fərq var. Sənin yadından çıxıb oruç tutacaqsan, amma obrusu hal odur ki, sən orucusan yadından çıxır yeyirsən. Aydındır. Ona görə yox, belə oruc sarmır, çünki orucun artıq rükunlarından biri səndə yoxdur, yemək, içmək, artıq sən orada pozmursan. İnşallah gələn dəfə tutarsan, düzün Allah. Aleyküm selam ve rahmetullahi ve berekatuhu. Ama gafir attı. Kardeş soruşur ki, tilavet secdesi edəndə namaz esnasında orada dualar edə bilərəm. Bəli, edə bilərsən, orada bir şey yoxdur. Səcdədə və bütün səcdələrdə də, ruhlarda da dua etmək icazəlidir. Düzün Allah bilir. Aleyküm selam ve rahmetullahi ve berekatuhu. Kardeş soruşur ki, atam mənədir sigaret alıb gətir, mən də alıb gətirmem. Düz eləmişəm. Bəli, düz eləmişsən. Əslində nəyə ki düz eləmişsən, hətta atva yaxşılıq eləmiş olmuşsan. Düzün Allah bilir. Aleyküm selam ve rahmetullah ve berekatü. Kardeş soruşur ki, bir kardeş lotarya alıb 17 manat puludur. O pul haramdır. Bəli, tam haramdır. Çünkü qumardan kazanıb. Birinci kardeş səhv edir, lotarya alır. Çünkü bilir ki, bu qumardır, qumar oynayır. Allah Teala buyurur ki, Ya eyyuhallazina amanu, innamal xamru vel meysaru vel ensabu vel azlamu ricsun min ameli şeytan. Atıb ki, iman gətirənlər, içki, qumar, fal oxları, dik tutulmuş daşlar, yəni bütlər, bunlar murdar şeytan əməlidir. Həmçinin Allah təala ona növbəti ayədə buyurur ki: "İnnəmə yuridu şeytanu li yuqi'a baynakumul adavata vel bagda'a fil xamri vel meysar." Allah təala buyurur ki, həqiqətən də şeytan içkidə və qumarda sinanızı düşmənçiliyi salmaq istəyir. Və yasuddakum an zikrillahi və anis salah və dil beləcə sizi namazdan və Allahı zikirdən alıqoyur. Və hal entum muntahun. Məhz son qoymayacaqsınız. Ona görə uzaq olsun qardaş. O pulla sadəcə cırmaq, yandırmaq da olmaz. Versin kiməsə. İndi sədəqə niyə? Sədəqə də salimdir. Lakin belə də versin kiməsə. Özü istifadə eləmək lazımdır. Çünki Rasul sallallahu əleyhi və səlləm malı tələf eləməyi haram etmişdir. Aleyküm salam və rahmatullahi və bərəkətü. Qardaş soruşur ki, azan verərkən barmağı qulağa qoymaq. Bu, Muhammed ibn Sirindən varid olub. Hədis yoxdur belə Rasul sallallahu əleyhi və səlləm. Açıq hədis yoxdur. Gəlib ki, Muhammed ibn Sirin azan verəndə əlin elə qoyardı. Düzün Allah bilir. Aleyküm selam ve rahmetullahi ve berekatuhu. Kardeş soruşur ki, bir nefer kardeş oruç tutmak için ayrılıp, görüb ki, hələ bilib ki, vaxtı çıxıb, tutmayıb. Sonra görüb, yox, hələ yarım saat vaxtı var, tutub. Və beləcə qardaş niyyəti dəyişmək barədə soruşur nafilə orucu barədə. Nafilə orucu barədə qardaşlar niyyəti dəyişməkdə bir problem yoxdur. Çünki nafilə orucda niyyət şərt deyil ki, əvvəldən olsun. Şərt ya, sadəcə əvvəldən olması şərt deyil. Və həmçinin ortada niyyət dəyişsə, belə yenə də oruc pozulmur. Yəni, orucda, nafilə orucda olan niyyət fərz orucdakı kimi gecədən orucu bitirənə qədər deyil. Ardında insan niyyəti eləsə də hətta orucu pozmağa, lakin pozmasa, yenə də orucu pozulmuş sanmır, ta ki niyyəti eləyib yenidən bir şərt ki, niyyətini eləsin təzdənən orucu tutmağa. Lakin fərz orucu elə deyil, hətta qəzası belə insan niyyət eləsə konkret ki, orucu pozur, pozmasa belə artıq onun orucu pozulmuşdur. Və sonra qardaş soruşur ki, belə halda nafilə oruc tutarkən bu oruca xələl gətirir. Oruca xələl gətirmir. Sadəcə ola bilsin niyyəti əzimli o qədər güclü olmur. Məsələn, səmimiyyəti o qədər güclü olmur. Buna görə əlbəttə ki, əcrin də savabı düşür aşağı. Amma yenə də orucu tam səhih deyil. Düzün Allah bilir. Əgər sualı anladımsa. Aleyküm salam və rahmatullah bərəkət. Qardaş soruşur ki, fərz namazlarını səfərdə qılarkən zikirlər olunur. Bəli, qardaşlar, necə ki, hadarda olunduğu kimi səfərdə də olunur. Səfər namazı ilə hadar namazında heç bir fərq yoxdur. Lakin şəriətin istisna elədiyi müəyyən bir hallar istisna olmaqla və şəriətin gətirmədiyi hər hansı bir dəlil olmadan heç nə istisna eləmək düzgün deyil səfər namazın hadar namazından. Məsələn, qısaltmaq olar, birləşdirmək olar, bunlara dəlillər var. Amma ki, yox, məsələn, zikirlər olmaz, yox. Ümumiyyətlə, zikirlər düzdür, müstəhəbdir. Amma demək ki, səfərdə yoxdur, yəni buna dəlil gətirməlidir, əgər kim deyirsə. Dəlil də gətirmirsə, artıq demək nədir, saxlayırıq əslində. Lakin səfər namazı ilə hadar namazı zikrində fərqi ondadır ki, əgər birləşdirilib qılınırsa, məsələn, zöhür qılınır, zikir olunmur. Sonra ardıca asır qılınır, ondan sonra zikir olunur, əgər ardıca birləşdirilib qılınırsa.
Düzün Allah bilir. Və İbn Baz, İbn Hüseymin, rahiməhum Allah bu barədə onlar soruşulanda ikisi də deyir ki, səfər namazında da zikirlər olunur. Aleyküm səlam və rahmatullahi və bərəkət. Qardaş soruşur ki, cahil vaxtı tələbə yoldaşları onu qonaqlıqlara dəvət edirlər. Bu üçün hər dəfə bir bəhanə edib getmir. Və qorxur ki, konkret söz isə İslama xələr gətirmiş olar. Xeyr, qardaş, bu İslama xələr gətirmir. Yəni, İslam barədə, İslamı göndərən Allah Taala və onu təbliğ edən Rasul sallallahu aleyhi ve sellem, heç də onlar İslama xələr gətirən şeyləri İslama gətirməzdir. Və nə də biz Allah və Rasulundan ağıllı deyilik ki, hər hansı bir şəriətin icazə verdiyi şeyi gətirək, onu deyək ki, bu şəriəti xələr gətirir. Yəni, bu heç də doğru söhbət deyil. Əgər olmazsa, demək lazımdır ki, qardaşım, mənim daşıdığım din, yəni bu İslam dini qəbul etmir ki, mən gəlib sizin məclislərinizdə oturum və beləcə də getmirəm. Daha fırlatmaq lazım deyil, işim var. Yəni, açıq-açıq demək lazımdır ki, haram məclisə gəlmirəm. Lakin o nə qədər gözəl şəkildədirsə, o qədər daha yaxşı olar. Düzün Allah bilir. Aleyküm səlam və rahmatullah və bərəkət. Qardaş soruşur ki, cəhd tədil haqqında qısa məlumat. Və sözsüz ki, yəni qısa məlumatdan başqası mümkün də deyil. Çünki burada başqa bir yeri də yoxdur. Cəhd tədil barədə danışmaq üçün kitablar, tonlarla kitablar yazılıb. O qədər oxumaq üçün, o qədər tonlarla olan kitabları vaxtlar lazımdır. Hələ müxtəsər şəkildə oxumaq üçün. Amma qısa müxtəsər odur ki, cəhd tədil çox fəzilətli bir şeydir və İslamın fəzilətlərindən biri də hələ İslamda cəhd tədil olmasıdır. Çünki İslamdan başqa heç bir dində bu yoxdur. O da odur ki, cərh eləmək, yəni zədələmək, pisləmək bu mənaları verir. Tədil eləmək də təmizləmək, təmizə çıxartmaq, ona bəraət qazandırmaq. Daha başqa yolla, yəni cərh eləmək odur ki, bir ravini və yaxud bir alim və yaxud bir tələbəni və yaxud bir hansı bir müsəlmanı demək ki, bu insan fasiqdir, yoxsa bidətçidir və s. Və tədil eləmək odur ki, ona demək ki, bu salih insandır, ədalətlidir, doğru danışandır, sadiqdir və s. Və adil şəxs də o kəsə deyilir ki, İslam terminləri ilə böyük günahlar etmir, kiçik günahlarda da israr etmir. Aydındır, bu şəxsə artıq tədil olunur. Və o ki, qaldı ki, elm əhli arasında işlənən, tələbələr arasında işlənən, yəni filan kəs filan kəsi cərh elədi, filan kəs filan kəsi tədil elədi və yaxud da təzkiyə verdi, yəni onu təriflədi. Bu çox ciddi bir məsələdir və bu elmdə mütəməkkin olan insanların içidir. Necə ki, təkfir məsələsidir. Necə alimlər deyir ki, təkfir, təsfiq və təbdi məsələsi elə bir məsələdir ki, burada hər bir necə işə xilsa İbn Teymiyyə deyir ki, heç də deyir, hər küfür eləyən kafir olmur, heç də deyir, hər bidət eləyən bidətçi olmur və heç də hər günah eləyən fasik sayılmır. Ona görə o eləyən adam baxmalıdır, diqqətlə və bu da sıradan olan tələbələrin işi deyil. Və həmçində alimlər arasında olan belə bəzi məsələlərə də, hansı ki, ixtilaf alimlər arasında xırda tələbələrin ixtiyarı yoxdur bu məsələlərə girib qaçışsınlar. Aydın, çünki alim olur ki, hansı bu yaxınlarda da baş verir belə şey. Görürsən, alim olur bir gün cərh eləyir, səhərsi gün tədil eləyir və yaxud bu gün tədil eləyir, səhərsi gün cərh eləyir. Yəni, ona görə ehtiyac yoxdur biz kimlərə özümüzü yandıraq belə məsələlərdə. Ta ki, üzərində ittifak olunmuş insanlar istisna olmaqla. Cərh tədil budur, yəni ki, hansı ki, mühəddislər arasında əvvəllər daha məşhur idi bu şey. Yəni, deyirlə, filan rabi cərh olub, cərh olmuş rabidir, yəni onun hədisi götürülmür və yaxud ya yaddaşında problem var, ya günah əhlidir və yaxud bidət əhlidir və s. Bu kimi şeylərdən cərh olunur və yaxud da tədil olunur ki, yəni təriflənirdi, ya deyirlər, etibarlıdır, ya deyirlər, çox qüvvətlidir, sadiqdir və s. Düzün Allah. Aleyküm səlam və rahmatullah və bərəkət. Qardaş soruşur ki, dənizdə işləyən qardaşlar namazları necə qılmalı, səfər yoxsa yox? Bu yaxında bir qardaş da belə sual vermişdi. Demiş ki, dəniz, sualı belə vermişdi ki, dənizə girəndə ümumiyyətlə səfər sayılır, belə şey var. Mən valla axtardım, nə qədər axtardım, bir şey tapa bilmədim. Bu barədəki dənizi istisna eləmək səfərdən ki, yəni dənizdə istisnadır, səfər qısa da olsa yenə də səfərdir, tapa bilmədim. Və inşallah ki, ümid edirəm ki, belə fərqi yoxdur və yenə də qayıdılır nəyə, urfa və yaxud məsafə həddinə ki, o məsafə sayılır, səfər sayılır yoxsa yox. Əlində səfər baxılırsa ona, səfər qılsın, yoxsa əks halda isə vaxtında qılsın, hadar namazı kimi. Düzün Allah bilir. Aleyküm səlam və rahmatullah və bərəkətdir. Qardaş soruşur ki, əgər bir kişi öz zəvcəsinə yəni toxularsa evdə dəstəmaz pozulurmu? Xeyr, qardaş, dəstəmaz pozulmur.
və sonra keçmiş metroda, avtobusda, başqa qadınlara toxunsa bilmədən yenə pozulurmu dəstəmaz? Xeyr, qardaş, yenə də pozulmur dəstəmaz. Şafii məzhəbində deyirlər ki, pozulur, lakin raci olan o ki, pozulmur. Onlar Allah-u Teala Quran-ı Kərimdə ki, deyir, qadınlara toxunduğunuz zaman, orada toxunmaq cinsi əlaqə mənasında gedir. Çünki Məryəm əleyhissalam və Cəbrəl əleyhissalam kişi formasında gələndə, onu o İsa ilə müjdələyəndə əleyhissalam, Məryəm əleyhissalam nədir? Deyir, mənə heç bir kişi toxunmadığı halda, mənə heç bir bəşər toxunmadığı halda, mən necə hamilə ola bilərəm? Görürsən, orada toxunmaq nəyi deyir Məryəm əleyhissalam? Yəni, mənə yaxınlıq etmədiyi barədə, mən heç kimlə yaxınlıq etməmişəm, məndən necə uşaq ola bilər? O toxunmaq adlandırır və qayıdır bu ayəndə o ayədə şərh edir ki, toxunmaq. Və həmçinin bunu gücləndirən hədis Rasul sallallahu aleyhi ve sellem namazda səcdəyə gedəndə Aişə radiyallahu anha ayağına toxunardı ki, ayağını qaldırsın ki, qoy səcdə eləyə bilsin. Çünki ev balaca idi, Aişə radiyallahu anha yerdə uzanmışdı. Düzünü Allah bilir. Aleyküm səlam və rəhmətullahi və bərəkət. Qardaş soruşur ki, güzgün qarşısında namaz qılmaq olar. Əli, heç bir yer yoxdursa, heç bir yoxdur, yer yoxdursa olar, bir şey yoxdur. Lakin deyə də bilməli ki, güzgün qabağında namaz qılmağa nəhi gəlib qadağandır. Aydın, mən bilmirəm, hədis var nəhi eləsin güzgün qabağında namaz qılmağa. Lakin fikri yayındıra bilər. Güzgü fikri yayındıran şeylərdən insan özünü orada müşahidə edə bilər, fikri yayına bilər. Yəni, ona görə yaxşı çəkinsin. Yox, belə zərurətdənsə, qılsın orada, sadəcə fikrin yerə yönəltsin, səcdə yerinə, rükuda olanlar rükuda yerinə. Və salam, belə də namazın qılsın, düzün Allah bilir. Aleyküm səlam, tuta bərəkət. Qardaş soruşur ki, mən məğribi üzrü səbəbdən qılmamışam, səfər və s. Və məscidə girmişəm, görmüşəm, işanda qılırlar. Və onlara qoşula bilərəm məğrib niyyəti ilə və necə tənzimləyirəm? Bəli, onlara qoşulursam məğrib niyyəti ilə, tənzimləmək ki, imama tabi olursam, bir rükət sənin üçün nafilə sayılır. Artıq olan bir rükət, düzün Allah. Aleyküm səlam və rəhmətullah və bərəkət. Qardaş soruşur ki, vitr qılmayanda onun qəzası qılmaq vacibdir. Əgər səhlənkarlıqdan, bilərəkdən qılınmayıbsa, yox, qəza qılınmır. Yox, əgər hər hansı üzrlü səbəbdən yatıb qalıb və s. unudubsa, o zaman duha vaxtı, əgər bir qılırsa, iki rükət, üç qılırsa, dörd rükət və beləcə qəza eləyir. Düzün Allah bilir. Sahabələr soruşur ki, ey Allahın Rasulu, radıqatül xəbər nədir? Rasulu sallallahu aleyhi ve sellem ki, cəhənnəm əhlinin sirki, onların nəcasəti. Hədisi İbn-i Məcə rəvayət etmiş ki, Xalbani hədisinin sinadını səhiləşdirmişdir. Və həmçində, qardaşa, bir şeyinə hədis 3377-ci rəqəmlə keçir İbn-i Məcədə. Həmçində, bir şey dediyim ki, qardaşlar, namazı 40 gün qəbul olmaz, o demək deyil, insan namazı tərk eləsin, namaz qılmasın, 40 gün sonra qılar və yaxud da ki, namazı tərk eləsə, ona namaz tərk eləyən uqubəti, yəni cəzası tətbiq olunmur. Xeyr, İbam Nəvəvi Rahimallah sələflərdən gətirir bu barədə əsərlər ki, burada nəzərdə tutulan odur ki, 40 gün ona savab verilməz, lakin namazdan o azad deyildir, yenə namazların qılmalıdır, fərziyyət onun boynundan qalxır. Yəni, o tərk eləsə artıq fərziyyətin də onun günahını daşıyır, fərziyyəti tərk elədiyinə görə fərzi ondan qalxmır, beləcə düzün Allah bilir. Aleyküm səlam və rəhmətullah və bərəkət. Qardaş soruşur ki, belə bir mətin yayılır ki, məqalə yayırlar ki, 1 dollar 155 manatdır. Bəqara surəsi 155-ci ayə biz insanları biraz sıxıntı, biraz yoxsulluq, mal, dövlət, oğul, uşaqla imtihan edirik, səbir edənlərə ya Rasulu müjdə ver. Bunun əlaqəsi var. Bəli, əlbəttə ki, əlaqəsi var. Orada Allah da xəbər verir ki, qorxu olacaq və s. Amma belə rəqəm sayından ola bilsin, belə uyğunlaşdırırlarsa, yox, bu düz deyil. Ya belə demək ki, ya, rəqəm burada bir tam onda, bir, biləm, 155, o tərəfdə 155. Yox, belə demək düzgün deyil. Belə demək düzgün deyil. Ümumiyyətlə, rəqəmlərlə Quranı möcüzələşdirmək, yəni düzgündür, çox alimlər bunu qəbul etmirlər. Belə şey ehtiyac yoxdur, qardaşlar. Yox, amma ki, belə ümumi vaqi olaraq uyğun gəlməsində, bəli, Allah da xəbər verir ki, malla da imtihan olacaq, kasıbçılıqla, yoxsulluqla da imtihan olacaq. Bu da bəli, o imtihanlardan biridir. Amma ki, yox, rəqəmi ilə əlaqələşdirmək düzgün deyil, düzün Allah bilir. Aleyküm səlam və rahmetullah və bərəkətdir. Qardaş namazdan sonra gələn zikirlərin siyahı barədə soruşur və onları deyəndə hamısının axırında la ilahe illallah vəhdəhu la şərik ilə deyilir. Xeyr, la ilahe illallah vəhdəhu la şərik yalnız bir halda deyilir. 33 dəfə subhanallah, 33 dəfə elhamdülillah, 33 dəfə Allahu akbar və bir dəfə la ilahe illallah vəhdəhu la şərik ilə. İkinci siyahı odur ki, 33-33-34, sonraki odur ki, 25-25-25, sonraki odur ki, 10-10-10 hərəsini demək və heç birində lə ilə illə Allah vəhdəhu lə şərik eləh deyilmir, yalnız birinci dediyim siyahıdan başqa düzün Allah bilir. Aleyküm səlam və rəhmətullah və bərəkətdir. Qardaş, İslam bankları barədə soruşur. İslam bankları, qardaşlar, adı heç də o bankın halal olmasına dəlalət edilmir. O bankın müamiləsinə baxmaq lazımdır. Aydındır. Çox banklar var ki, Saudiyədə də, Yordaniyədə, Misirdə də çox yerdə İslam bankları adlanır. Lakin müamilələrinə baxanda faiz var. Düzdür, digər banklara baxanda onlar biraz
şərri azdır, lakin hər ikisi şərridir. Ona görə ad heç necə usulu qayda var ki, ad hər hansı bir şeyin hökmünü dəyişmir. Əsas onun təhrim illəsi var, onu haramlığa salan səbəb var. O səbəb orada varsa, az da olsa, çox da olsa, o şey haramdır. Ona görə o bankın vəsfin deyin, müamiləsin deyin, necə müamilə aparırlar. Ondan sonra biz də deyək ki, o bank halal bankdır, yoxsa yox. Düzün Allah bilir. Aleyküm səlam və rəhmətullah bərəkət. Qardaş soruşur ki, bir dostum var, bəzən iski də içir. Lakin cümə namazlarını qılır. O namazlarına görə savabı var. Savabını biz deyə bilmərik. Savabı yalnız Allah bilir. Biz yalnız deyə bilirik ki, onun əməli səhihdir, yoxsa səhih deyil. O insan böyük günahlar daşıyır. Lakin heç vaxt qılmayana nisbətən çox yaxşıdır halı. Heç vaxt qılmayana nisbətən halı çox yaxşıdır. Heç olmasa Rəbbinə həftədə bir dəfə də olsun səcdə edir. Elə insanlar var ki, heç vaxt səcdə etməyiblər. Elə insanlar var, ildə bir dəfə edir. Anda bu insanda əlhəmdülillə xeyirlər var və o xeyirdən istifadə edib onu yaxşı dəvət eləmək lazımdır ki, o davamiyyətli olsun ibadətlərində. Salam və rəhmətullah və bərəkətdir. Qardaş soruşur ki, az yaşlı uşaqların cənnət aqibəti barədə. Əgər müsəlmanların evlatlarıdırsa, əhl-i sünnə və cəma ittifaq edib ki, cənnət əhlidirlər. Çünki Quran-ı kərimdə açıq-aşkar ayə var ki, Allah buyurur, müminlərin evlatlarının, yəni zürriyyətlərin də onlara qovuşduracaq. Bu möminlərin evlatları, lakin kafirlərin evlatları barədə böyük ixtilaf var. İbn-i Kəsir Rəhməhullah təfsirdə gətirir bu ixtilafı. Allah təala ayədə var ki, buyurur ki, "Və mə kunnə muəzzibin hətta nəbəəsə rəsulə." Deyir, biz heç bir qövmə elçi göndərməsək əzab verən deyilik. Bu ayəni təfsirində gətirir uzun-uzadı ixtilafı. Və məsələ ixtilaflı da həqiqətən də racihi Allah bilir hansıdır. Çünki qeybidir, heç kim bilmir necə olacaq dəqiq. Hər iki tərəfin də tutarlı dəlilləri var. Lakin müsəlmanların evladları sözsüz ki, onların valideynlərinə qoşulacaq, necə ki Allah təala xəbər verir. Düzün Allah bilir. Mənim üçün qardaş soruşur ki, cənnət əhlinə neçə yaş olacaq? Hədisdə gəlib ki, 33 yaşında, lakin hədisin isnadını bilmirəm, hədis səhihdir, yoxsa yox, yaxud harada gəlib. Lakin xatırlayıram ki, belə hədis var. Düzün Allah.